Salam hər kəsə. Bugünkü dərsimiz modal feillərdir. Modal feil o feldir ki, ondan sonra 100% fel gəlməli də, yaxud gəlməsi də təsəvvür olunmalıdır. Modal feillər orada ought to, have to, to be able to istisna olmaqla bütün modal feillərdən sonra to gəlməz. Yəni modal feildən sonra gələn fel to məsdər hissəciksiz olar. Have to istisna olmaqla bütün modal feillər Ə, sualı və inkarı özüyünlə düzəlir. Yəni sualda cümlənin əvvəlinə keçir, inkarda isə modal feildən sonra not inkar əsəciyə əlavə olunur. Modal feillər demək ki, şəxslər üzrə təsniflənməsi eynidir. Yəni 3-cü şəxsin təkində heç bir dəyişiklik olmur modal feildə. Məsələn, I can swim, you can swim, he can swim. Yəni orda modal feildən sonra gələn fel n ing, nə id şəkilçi keçmişdə, nə 3-cü şəxsin təkində s, yəni yalnız məsdər, tuusuz məsdər olmalıdır. Bunlar olmaz. İc danışacağımız modal fel can modal felidir. Can bacarıq, qabiliyyət, icazə, mümkünlüyü ifadə edir. Can modal felindən sonra tuusuz məsdər gəlir. Sualın inkarı özüyündən düzəlir eləcə də may must should ought və need-ə aid eyni qayda ki, sual inkarı özü ilə düzəlir. E, nümunə yazmışam. He, I, he can do this work. I cannot be so. Can you help me? Testlikdə sualda və inkarda. Can modal felinin keçmiş zaman forması could. Lakin gələcək zamanda can-in forması yoxdur kən əvə kən demək gələcəkdə kəninin ekvivalenti, yəni onu əvəz edicisi to be able to-dan istifadə olunur. Lakin to be able to-nun bütün zaman formaları var. İndiki zaman I am able to, she is able, we are able to, keçmiş zamanda I was able to go to the park, we were able to, gələcək zamanda will be able to shall be able to indiki bitmiş zamanda have been able to has been able to had keçmiş bitmişdə had been able to şəklində yəni bütün zamanlar üzrə dəyişə bilir. I can write this poem yaxud da I am able to write this poem eyni mənadır. Heç bir fərqi yoxdur. to be able to uh, yəni indi dediyimdə bütün zaman sürədə işə bilir. They were able to come to our party keçmiş zamanda we shall be able to to speak english if we study hard shall be able to he has been able to write since he went to school məktəbə gedəndən bəri yazmağı bacarırdı ikinci modal fel danışacağımız must modal felidir ki must məcburiyyət vacibliyət bildirir must felindən sonra da to işlənməz e, sual inkarı özü ilə düzəlir Inchartda mustnt adətən qadağalar üçün istifadə olunur. Children mustn't play with matches. Uşaqlar siçik cibritlə oynayamamalıdılar. Yəni qadağadır. Must modal felinin bir zaman forması var. Digər zaman keçmiş və gələcəkdə mustn-in əvəzinə must-nin ekvivalenti have to istifadə olunur. I must go there, ora getməliyəm. They had to go to read these books have to keçmiş demək have to have to haqqında danışaq. Have to şəxsə görə dəyişir. Yəni üçüncü şəxsin təkində has to olur. I have to, you have to go, she has to go, he has to go şəklində olur. Və have to modal felinin present simple və past simple zamanlarda sual və inkar formasını düzəltmək üçün do, did-dən istifadə olunur. Uh, I don't have to read this work. I don't have to read this work or this book. To read this book must be uh uşaqlar. Do you have to go there? Sualda do ilə verib. I have to go there. Mən ora getməliyəm. I have to go there. Sualda do you have to go there? İnçərdə I don't have to go there. Keçmişdə məsələn she had to go there. O ora getməli Ə, sualda ə, did she have to go there in çarda she didn't have to go there may ə, ə, may ə, ə, icazə bildirir icazə məsələn ə, may you open dedi qapını açıbilərəmmi icazə mənasında istifadə olunur bilmək sadəcə icazə mənasında bilərəmmi deməkdir should modal feili borc, məsləhət, icrası vacib olan və ya olmayan hərəkəti bildirmək üçün, yəni gərək kimi tərcümə olur. Yəni yaxşı olardı. You should work hard if you want to enter the university. O, yəni, universitetə daxil olmaq istəsənsə, gərək ki, sən səylə çalışasan. Mənəvi borc bildirmək üçün must velində nə istifadə olunur, lakin bunlar arasında fərq var. Yeni nümunə əsasında daha yaxşı başa düşərik. You should go to the doctor. Yəni yaxşı olar da, gərək sən həkimə gedəsən, məsləhət mənasındadır. Amma you must go to the doctor, yəni getməlisən bu təciddli məsləhətdir, yəni dəqiq getməlisən. Must haq should haqqındadır. Should-da da sual özü ilə verilir, inkarda should-dan sonra not əlavə olunur. Ə, eyni ilədir. O 'ought' şudun ekvivalent hesab olunur. Yəni 'should' da əvəz eləyə bilər. Sadəcə 'ought'dan 'should'dan fərqli olaraq 'ought to'. 'ought'dan sonra 'to' gəlir. Sual 'ought' cümlənin əvvərinə keçir. İnkarda 'ought'dan sonra 'not' əlavə olunur. Yəni we should do this work biz bu işi etməliyik. Yəni gərək edək. We ought to do this work. Eyni məna da. Should we do this work? Yaхуд ta ought to do this work eyni məna verir. We shouldn't do this work, we oughtn't do uh, oughtn't to do this work. Need növbəti modal felimiz. Need ehtiyac olmaq deməkdir. Um, need modal felinin yalnız indiki zaman forması var və to məsdar hissəciksiz işlənir. Modal fel olduqda, yəni modal fel kimi, need, sual sualda need cümlənə keçir. İnkardan need-dən sonra not inkar hissəciyi əlavə olunur. Do you answer this question? He needn't answer this question. Need ə, həm də əsas feili var. Ehtiyacı olmaq. Need əsas, e, demək, köməkçi fel. Mən necə ayırd edə biləyim ki, harda bu köməkçi feldir, harda əsas feldir. Köməkçi fel olursa, need-dən need sonra mütləq fel gəlməlidir. Məsələn, nümunədə he needn't answer this question. I need answer this question. Mən bu suala cavab verməyə ehtiyacım var. I need answer this question. Və modal feldirsə, sualı və inkarı özüyünlə düzərir, lakin Əsas feldirsə, sualı köməkçi fel ilə, yəni du ilə, did ilə, daz ilə düzəlir. I need answer this question. Sual və inçarda fərq o daha aydın görünür. You needn't to answer this question. You needed to answer this question. Did you need ə, burada need keçmiş zamanda, demək ki, burada əsas feldir və did you need to need to answer this question şəklində olur. Mmm need əsas fel olarsa, ondan sonra digər nit hissələri də gələ bilər. I need a lot of books. Yaхуд inkarda da I don't need a lot of books. Needdən sonra gördük fel gəlməlidir ki, o ə, modal fel olsun.